Türkiye Prezidenti Recep Tayyip Erdoğan müharibənin gedişatı ilə bağlı Ukraynalı həmkarı ilə ətraflı müzakirələr apardığını bəyan edib. Ukraynanın ərazi bütövlüyünə dəstəyini bir daha ifadə edən Türkiye lideri münaqişənin danışıqlar yolu ilə həllinin tərəfdarı olduqlarını və ölkəsinin Ukrayna ilə Rusiya arasında sülh samitinə ev sahibliyi etməyə hazır olduğunu bildirib. Başından beri savaşın müzakereler temelinde sonlandırılması için elimizden gelen katkıyı verdik, veriyoruz. Rusya'nın da dahil olacağı bir barış zirvesine ev sahipliği yapmaya da hazırız. Taraflar arasında yeni bir mutabakat sağlanması için bir niyet ortaya konulduğu takdirde daha önce olduğu gibi elimizden gelen desteği vermeye hazırız. Türkiye Prezidenti ile danışıqları səmərəli adlandıran Prezident Volodymyr Zelenski, Ukraynanın sülh formulu ile bağlı ətraflı müzakirələrin aparıldığını, liderler səviyyəsində İsveçrədə keçiriləcək sülh samitinə hazırlıq barədə Recep Tayyip Erdoğan'ı məlumatlandırdığını bildirib. Rusiyanın ilk sülh samitinə dəvət olunmayacağını deyən Zelenski, növbəti görüşdə bu ölkədən nümayəndənin iştirakının yalnız bir şərtlə mümkün olacağını bəyan edib. Biz nəticə istəyirik. Ukrayna üçün ədalətli sülh istəyirik. Ona görə də ilk növbədə sivil ölkələr plan hazırlayacaq, nəticə əldə edəcək və bundan sonra ədalətli sülhə hazır olan Rusiyadan nümayəndələr cəlb olunacaq. Türkiye ve Ukrayna devlet başçıları Qaradənizdə gəmi ve limanların təhlükəsizliyi, əsir mübadiləsi, dünyada ərzaq təhlükəsizliyi məsələlərini də müzakirə ediblər. Türkiye Prezidenti bir sıra məsələlərdə Ukraynalı həmkarı ilə eyni mövqeyi paylaşdıqlarına diqqət çəkib. Fərda Abbasova, ASTV Xəbər.